İstəyirəm artıq növbəti qonağımızı da dəvət edək və artıq işimizə başlayaq. Növbəti qonağımız da elə Emildən geri qalmır. O da elə pozitiv bir insandır. İfaları da elə o baxımdan həm maraqlıdır, həm zövqlüdür. Söhbət gedir kimdən? Bizim dostumuz, sevilən ifaçı Nicat Rəhimov. Canlan keçdi, bitti məni tanımadı Yıllarla sevib seçdi, eyvan edib al geçdi Yolunda canlan keçdi, bitti məni tanımadı Həmişə gizlin gələrdi, üzümə xəfif gülərdi Həmişə gizlin gələrdi, üzümə xəfif gülərdi Hoş geldin sen. Babası bir tanıyor, narahat olmuyor. Maşallah, öyle bir veliş olmamış ki, yani bu kadar adam karşılasın. Görün be. Görsen de.